Adhanom Dünya Səhiyyə Təşkilatının baş direktoru Tedros Adhanom Ghebreyesus dünyada koronavirusun yayılmasının pik nöqtəyə çatacağı vaxtı proqnozlaşdırıb. Xəbər zamanı baş direktor bildirib ki, dünya əhalisi yaxın zamanda koronavirusun yayılmasının pik nöqtəsinə çatacağının şahidi olacaq. Yoluxma və ölüm halları artmağa davam edir. Buna görə də tezliklə maksimal rəqəmlər ortaya çıxacaq. Dünyada həftəlik yeni yoluxma hallarının sayı son 2 ayda təxminən 2 dəfə artıb və bütün pandemiya dövründə gördüyümüz ən yüksək yoluxma sayına yaxınlaşır.